Koronavirus pandemiyası təhsil sahəsinə təsirsiz ötüşmüyüb. Bir çox ölkələrdə olduğu kimi Azərbaycanda da karantin rejiminin tələblərinə uyğun olaraq universitetlərin, kolleclərin, məktəblərin və bu qəbildən olan bütün təhsil müəssisələrinin fəaliyyəti dayandırılıb. Amma bu, biliyin əldə edilməsi və bu sahədə şəxsi inkişaf üçün mani ola bilməz. Mövcud vəziyyətə əsasən evdən çıxmadan da təhsil almaq mümkündür. Belə ki, müasir yönümlü müxtəlif proqram təminatlarından yararlanmaqla onlayn dərslərə qoşulmaq olar. Necə ki, karantin dövründə universitetlər, orta və idman məktəbləri, eləcə də ayrı-ayrı kurslar tərəfindən bu işlər həyata keçirilir. Bu prosesə heç bir dövlət hazır deyildi. Yəni, o distans təhsil deyəndə, yəni biz onu heç də önəvi çəkmirdik heç vaxt. Ancaq zaman elə gətirdi ki, yəni bütün dünya ölkələri artıq distans təhsilə üstünlük verməyə başladılar. O cümlədən Azərbaycanda da bu proses çox sürətlə getdi. Bilirsiniz ki, Azərbaycanda həmçinin qabaqlayıcı tədbirlər də çox yəni vaxtında atıldı. Və universitetlərimiz də, o cümlədən Təhsil Nazirliyi də xüsusilə, yəni həm orta təhsil, həm eyni zamanda ali məktəblərdə yəni bu prosesə tez başladılar. Millət vəkili onlayn dərslərin üstünlüyünə də danışıb. Mən hesab edirəm ki, hətta onlayn təhsilin, ümumiyyətlə onlayn dərslərin və yaxud da ki, elə məşqlərin çox üstün cəhətləri var. Çünki uşaqlar, bizim gənclərimiz daha çox konsentrasiya olurlar. Yəni ki, çünki orada belə deyək də, birbaşa fikir müəllimdə olur. Yəni, müəllimi dinləyirlər və ona o tapşırıqları yazılı şəkildə və yaxud da ki, video format şəkildə göndərirlər. Onlayn dərslərlə yalnız müəyyən təhsil proqramı çərçivəsində tədris olunan fənləri deyil, həmçinin dərsdən kənar mövzuları da oxuyub öyrənmək olar. Karantinə görə boş vaxtının çoxluğunu nəzərə alaraq, həmişə maraqlandığımız amma zaman tapa bilmədiyimiz mövzunu elə evdə internetdən rahat tapıb məlumatlanmaq mümkündür. Azad Rəfi, Elçin Rəhimoğlu, Gəncə.